Qalib gəldik. 3 dəfədir polisə qalib gəlirəm. Bir neçə ay bundan öncə beynəlxalq avtovağzal kompleksində çəkiliş apararkən jurnalist Nurlan Qəhrəmanlı zorakılıqla üzləşib və onun çəkiliş aparmasına icazə verilməyib. Bu da azmış kimi fiziki təzyiqə məruz qalan Nurlanı 40-cı polis bölməsinə aparıblar. Bölmədə məsələnin nə yerdə olduğu haqda izahat yazsa da, polis işə laqeyd yanaşaraq cinayət işi açmayıb. Bununla bağlı vəkili ilə məsləhətləşən Nurlan Qəhrəmanlı məhkəməyə müraciət edib və Binəqədi rayon məhkəməsi jurnalistin iddiasını təmin edib. Əvvəlcədən işi məsləhətə eləyim. Bu, mən ilk dəfədir belə bir məhkəmə prosesindən qarşılaşıram. Azərbaycan hökuməti hər zaman iddia edirdi ki, bəs Azərbaycanda polis heç vaxt öz başınalıq eləmir, qeyri-qanuni qəbul etmir, hər şey yolundadır, hər şey yerindədir. Və bu dəfələrlə Daxili İşlər Nazirliyi bu mövzuda ərizələr yazmışam, şikayət məktubları yazmışam və şikayət məktublarıma da hətta cavab gəlmir. Onlarla belə məktubum oldu. Amma bu gün ilk dəfə dəyişiklik oldu. İlk dəfə Azərbaycan hakimiyyəti etiraf etdi ki, bəli, Azərbaycanda polis özbaşınalığı var. Özbaşınalığı qəbul etdi, Binəqədi məhkəməsində qəbul olundu və özbaşınalığı nədən ibarət idi? Bir neçə ay bundan əvvəl mən Beynəlxalq Avtovazal kompleksində jurnalistika fəaliyyətimin tərkib hissəsi olaraq getmişdim çəkiliş aparmağa, orada mühafizə xidməti mən çəkiliş apararkən heç bir əsas göstərmədən döyərək telefon nömrəmi almışdı, məni həbs saxlamışdı və bununla bağlı mən məhkəməyə, 102 polis xidmətinə zəng elədim, bildirdim, 102 polis xidməti yaxınlaşmışdı həmin əraziyə. Əraziyə yaxınlaşıb məni saxlanıldığım yerdən, avtovağzal kompleksinin əməkdaşlarının saxladığı yerdən əllərindən almışdı və 40-cı polis bölməsinə gətirmişdi. 40-cı polis bölməsində mən başıma gələn hadisələri danışmışdım, başıma gələn hadisələr nədən ibarətdir onu danışmışdım, nələr oldu orada, mənim döyülmə faktımı, telefonumun əlindən alma faktını, telefonumun içindən video materiallarının silinmə faktını danışmışdım və orada bir polis özbaşınalığı ilə qarşılaşmışdım. 40-cı polis bölməsinin əməkdaşları mənə şikayətimi təmin etmədilər. Təhqiqatçı mənim şikayətimi təmin etmədi və formal bir cavab verdilər. Bununla da söhbəti bağlamaq istəyirdilər. Və mən təxminən üstündən bir ay keçdikdən sonra vəkillərimlə məsləhətləşdikdən sonra Binəqədi rayon məhkəməsinə müraciət eləmişdim bu proseslə bağlı, polis özbaşınalığı ilə bağlı. Və düşünmürdüm ki, qərarım təmin olunar, düşünmürdüm ki, hadisə yenidən araşdırılar və maraqlı bir şey oldu ki, məhkəmə mənim haqlı gördü, polis özbaşınalığını etiraf etdi, polis özbaşınalığım olduğunu qəbul etdi və mənim lehimə qərar çıxartdı. Və orada göstərildi ki, bəs avtovağzalın kameraları vardı, kameralar baxış keçirilməyib, yaxud da ki, qarşı tərəf şikayətçi, mən şikayət elədiyim tərəf avtovağzalın işçiləri izahatları alınmayıb, video görüntülərə baxılmayıb, şahidlər dindirilməyib və heç nə olmuyub və ekspertizada mənim dönməmdən bağlı qərar vardı və bununla belə heç nə iş görülmədiyinə görə məhkəmə şikayətimi təmin etdi. Yenidən proses, mənim şikayətim 40-cı polis bölməsinə geri qaytarıldı. Hansı ki, bu o deməkdir ki, 40-cı polis bölməsinin özbaşınalığı rəsmi olaraq jurnalistika fəaliyyətimi göstərdikləri əngəllər rəsmi olaraq Azərbaycan hökuməti tərəfindən tanındı.